Ayrıbı 24'ün haber merkezinden ne deyirlerin ikinci hissesine başlayırıq. Ötən saatte gündemin esas mevzularını müzakir etdi. Bəzi meselelere yer kalmadı, onu da saxlamışıq bu ikinci hissiyaya. Ona göre de dikkatiniz bizde olsun. Hem studiyamızın qonağı ile, eyni zamanda birbaşa bağlantılarla dünyada ve Azerbaycanda giden prosesler barədə. Əsas proseslerden söhbət gedir. Təbii ki, müzakirələr aparacağıq. Əvvəlcə gəlin anonsları təqdim edək. Ermənistanın işğalı altındakı 8 kəndlə bağlı müzakirələr aparılır. Gecikən sülh danışıqları nəticə verəcəkmi? Azərbaycan Qəzzaya yardım üçün 2 milyon dollar vəsait ayırdı. Yaxın Şərqdən daha nə deyirlər, birazdan biləcəksiniz. İndi isə keçək əsas hadisələrə. Hansı ki, güclü küləklə bağlı 3 nəfər təcili yardıma müraciət edib. Birinin vəziyyəti ağırdır. Hadisə ilə və ölkə ərazisində müşahidə olunan hava şəraiti ilə bağlı həmkarım Nuranə İbrahimli ətraflı məlumat verəcək. Nuranə, hər vaxtın xeyir olsun. Çoxdandır ki, bu cür külək müşahidə olunmurdu. Bugün o güclü küləyin təsirlərini həm də fəsadlarını biz gördük. Bununla bağlı təcili yardıma müraciət edənlər var. Bildiyimizə görə birinin vəziyyəti ağırdır. Ümumiyyətlə, vəziyyət nə yerdədir hazırda? İkinci bir məsələ, bu cür hava nə vaxta qədər davam edəcək? Bir daha hoş gördük Rəhman səni. Bəli, təbibdən aldığımız məlumata görə ölkədəki hazırda hava şəraiti ilə bağlı, güclü külək ilə bağlı xəsarət alanlar var və həmin şəxslərlə əlaqədar məlumatları nəzərinizə çatdırmaq istəyirəm. 3 nəfər müvafiq tibb müəssisələrinə təxliyə olunublar. Bunlardan Sabunçu tibb mərkəzinə təxliyə olunan 1974-cü il təvəllüdlü qadından söhbət gedir. Zəruri tibbi xidmətlər göstərildikdən sonra ambulator müalicə üçün evə buraxılıb. Digər şəxs 1980-ci il təvəllüdlü bir kişidən söhbət gedir. Əməliyyata alınıb və vəziyyəti ağır qiymətləndirilir həmin şəxsin. Xəsarət alan 1967-ci il təvəllüdlü digər bir kişi isə xəstəxanaya yerləşdirilib və hazırda vəziyyətinin qənaət bəxş olduğu deyilir. Ümumiyyətlə ölkə ərazisində hazırda güclü külək müşahidə olunur. Əsasən də Bakıda və Abşeron yarımadasında kifayət qədər güclü külək var və Milli Hidrometeorologiya Xidmətindən aldığımız məlumata görə bir çox regionlarda yağış yağır və eyni zamanda dağlıq və dağətəyi ərazilərdə sulu qar və qar yağacağı deyilir. Eyni zamanda digər bir məsələ şimal-qərb küləyi əsir gün ərzində, bugün ərzində əsir və sabah da hava şəraitinin küləkli, eyni zamanda yağmurlu olacağı gözlənir. Hava şəraiti ilə bağlı temperaturun aşağı düşəcəyi gözlənir. Ümumilikdə isə ərazilərdə nisbi rütubət 60-70% olacaq və nəzərinizə çatdırmaq istəyirəm ki, bir çox ərazilər əsasən də Şabran, Altağac, Qəbələ, Xaltan, Şaxdağ, Qırız, Qısar ərazilərində bugün ərzində Şəkidə və Qaxda qar yağmaqda davam edib və sabah da qar yağacağı deyilir. Hazırda ümumilikdə Bakıda və Abşeron yarımadasında da kifayət qədər güclü külək və yağışla müşahidə olunan hava şəraiti var. Hətta biz çətinlik çəkirik külək nəticəsində danışmaqda və növbəti günlərdə də havanın bu cür davam edəcəyi deyilib. Hələlik çatdıracaqlarımız bu qədərdir. Rəhman, söz səndədir. Təşəkkürlər. Elə biz də səni bu küləkdə, soyuqda çox saxlamaq istəmirik canlı yayımda. Minnətdarıq. Nuranə İbrahimli birbaşa bağlantıda hava ilə bağlı danışdı. Davam edəcək qarlı, yağışlı, küləkli hava. Hələ bir neçə gün əsas odur ki, ehtiyatlı olmaq lazımdır. Xüsusən də küçədə piyada hərəkət edərkən. Davam edək bizdə. Kişinyov və Moskva arasında münasibətlər yenidən pisləşməyə doğru gedir. Son siyasi proseslər onu deməyə əsas verir ki, artıq bu gərginlik diplomatik müstəvi ilə də kifayətlənmir. İddialara görə Qərb Moldovanı Rusiyaya qarşı silahlandırır. Bu nə dərəcədə realdır? Gərginliyin indiki həddi proseslərə necə təsir edəcək? Daha ətraflı sujetdə. Rusiya-Moldova münasibətlərinin gərgin fazası yenidən müşahidə edilir. Son zamanlar ölkələrdən gələn sərt açıqlamalar bu amilin sübutu kimi dəyərləndirilir. Belə ki, Kişinyovun siyasi rəsmilərinin son mesajları Moldovanın 2024-cü ildə Rusiya və MDB ölkələri ilə münasibətlərini kəsməkdə qərarlı olduğunu göstərir. Məsələni analiz edən ekspertlərin qənaətincə, münasibətlərdəki qeyri-mütənasiblik hələ ki diplomatik arenada müşahidə edilsə də, proseslər bu cür davam etsə, gərginliyin hərbi arenaya keçəcəyi gözlənildi. Rusiya-Moldova münasibətləri hər zaman gərgin olub, xüsusən də Dnestr, yəni ərazilərdə hal-hazırda Rusiyanın sülh məramları var, qondarma rejimdir, separatçı rejimdir, dünyada heç kim tərəfindən tanınmayıb. Moldova-Qərb münasibətləri, Moldovanın Qərbin
bir parçası olmaq istəyi Rusiyanı hər zaman qıcıqlandırır və Rusiyada bununla bağlı həm açıq şəkildə təhdidlər edir. Və Moldova, Rusiya münasibətləri, xüsusən də Ukraynada müharibə başlayandan sonra Moldova özünün milli təhlükəsizliyinə təhdid görür Rusiya. Digər tərəfdən, bütün bu amillərdən istifadə edən Qərbin Moldovada anti-Rusiya təbliğatını daha da gücləndirdiyi görünür. Hətta bəzi mənbələrdə Avropanın Moskvaya qarşı Kişinyovu silahla doldurmasına dair iddialar da irəli sürülür. Belə olan təqdirdə isə Kremlin verə biləcəyi reaksiyalar müzakirə mövzusuna çevrilir. Çünki Moldovanın Rusiya yönümlü anklavı olan Dnestriyanı bölgəsi Kişinyov üçün hələ də təhdid olaraq qalır. Analitiklər belə hesab edirlər ki, Moldova Qərbə qucaq açdıqca Ukrayna böhranının Kişinyovda da yaşana biləcəyi ehtimallar yaranır. ATƏT-in son toplantısında Lavrovun Qərbin növbəti qurbanı Moldova ola bilər ifadəsi münasibətlərin hansı səviyyədə olduğunu və real mənzərəni özündə ifadə edir. Hesab edirəm ki, Avropa İttifaqının Moldova və Ukraynaya üzvlüyə qəbul etməsi məsələsini müzakirəyə çıxarması, həmçinin Moldovanın da Qərb tərəfindən mütəmadi olaraq silahlandırılması Rusiyanın münasibətləri daha gərgin mərhələyə daşıyır. Hesab edirəm ki, Moldova üçün bu kifayət qədər ciddi təhdid sayıla bilər. Moldovanın daxilində Rusiya yönümlü əhalisinin çoxalmasını nəzərə alsaq, Rusiyanın Moldova daxilində təxribatlar yarada bilmə ehtimalı, hətta hərbi müdaxilə ehtimalı da istisna olunmamalıdır. Bütün bu amillərlə yanaşı Moldova prezidenti Maya Sandu'nun son açıqlamaları da diqqət çəkib. Nəzərə almaq lazımdır ki, növbəti ilin noyabrında ölkədə prezident seçkisi keçiriləcək. Bu xüsusda o iddia edib ki, Rusiya Moldovada seçki öncəsi sabitliyi pozmağa cəhd edəcək. Təbii ki, Kişinyov hakimiyyəti də Kremli cavabsız qoymayacaq. Görünən odur ki, bütün hallarda münasibətlərin indiki gedişatı daha da gərginləşməyə doğru gedir. Tərəflər arasında qeyri-mütənasibliyin pik nöqtəsinin harda dalana dirənəcəyi isə müəyyən suallar meydana gətirir. Hazırda anonslarımız var. Saat 7-yə qədər daha nəyə baxacaqsınız, indi biləcəyik. Ermənistanın işğalı altındakı 8 kəndlə bağlı müzakirələr aparılır. Gecikən sülh danışıqları nəticə verəcək. Azərbaycan Qəzzaya yardım üçün 2 milyon dollar vəsait ayırıb. Yaxın Şərqdən daha nə deyirlər? Fransanın Azərbaycandakı səfirliyinin iki diplomatik statusa malik əməkdaşını persona non grata elan edilməzdən əvvəl Fransa səfirliyinə nota göndərilib və məsələlərin araşdırılması zərurəti vurğulanıb. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov ilin yekunlarına dair mətbuat konfransında deyib. O bildirib ki, Fransa tərəfi günahsızlıqlarında əmin idisə araşdırma apara bilərdi. Cavab tədbiri olaraq dünən heç bir əsas gətirilmədən və bizdən fərqli olaraq heç bir konkret ortalığa dəlillər və faktlar qoymayan Fransa, bizim Fransadakı səfirimiz Leyla Abdullayeva dünən Fransa kinlə çağırılmışdır və orada, belə demək olarsa, qarşılıqlıq prinsipi əsasında da bizim iki diplomatımızın Fransada arzu olunmaz şəxs elan edilməsi barədə nota təqdim edilmişdi və eyni üsuldan 48 saat vaxt müddəti qoyulmaqla Fransa tərəfi də bunu bu formada təqdim etmişdir. Yenə onu qeyd etmək istərdim ki, bizim etdiyimiz, atdığımız addımla Fransanın atdığı addım arasında çox böyük fərq var. Biz konkret olaraq sübutlarla, dəlillərlə, faktlarla danışırıq və biz bu araşdırmanı aparılmasına tam açıq və şəffaf şəkildə təklif etmişdik. Hansından ki, Fransa imtina etdi. Hazırda studiyamızın qonağı Milli Məclisin üzvü Cavanşir Feyziyevdir. Elə söz gedən mövzu ilə bağlı start verəcəyik müzakirəmizə. Cavanşir bəy, xoş gəlmişsiniz. Salamlayıram sizi. Fransanın Azərbaycandakı səfirliyinin iki nümayəndəsi persona non grata elan olundu. Yola salındılar öz ölkələrinə. Bu arada Fransa da eyni addım atıb. Azərbaycanın Parisdəki səfirliyinin iki əməkdaşını persona non grata elan edilib. Bu diplomatik müharibə adlandırıla bilərmi? Ümumiyyətlə, nə baş verir? Məsələn, fransızlar nəyə nail olmaq istəyirlər? Biz nə üçün belə edildiyimizi bilirik konkret olaraq. Bəs fransızlar nə eləmək istəyir? Bəli, bu diplomatik müharibə yox, daha çox cığal bir uşağın inankarlığı adlandırmaq olar. Əslində, Xarici İşlər Nazirimiz çox
aydın şekilde bunu şerh etti. Azerbaycan'ın iki Fransız diplomatını arzu olunmaz şahs elan etmesi fakta ve subuta esaslanır ve bu subut Azerbaycan tarafından ilk mənbə olarak Azerbaycan tarafından verilmiyor. Bu subut elə Avropa strukturları tarafından aşkarlanıb. Ondan sonra Azerbaycan Fransa hükümetine bu istiqamette araştırma aparmağı təklif edir. Lakin Fransa hükümeti bu istiqamette araştırma aparmak istemeyip ve neticede Azerbaycan artık casusluqla məşğul olduğu subut olunmuş iki nəfəri ölkədən çıxarıb. Fransa ise sadece Fransız diplomatlarının Azerbaycan'dan çıkarılmasına cevap tedbiri olarak, yani bir cevap adımı gibi bizim istenilen iki diplomatımızı ülkeden çıkarır. Bu iki yanaşma arasında gördüğünüz gibi çok mühim farklar var. Fransa'nın ümumiyyətlə Emmanuel Macron'un prezidentliği dövründe apardığı siyaset bütün istiqamətlerde iflasa uğrayıb. Aslında İstər hərbi siyasi, iqtisadi, sosial, məsələn, beynəlxalq siyaset müstəvisində Fransanın son 5-6-7 il ərzində apardığı siyasətə nəzər salsaq, 4 qərbi Afrika ölkəsindən Fransa qoşunları çıxarılıb, yəni yerli hökumətlərin tələbi ilə. Fransanın müstəmləkə ərazilərində azadlıq mübarizəsi güclənib, artıq müstəmləkə sərhədində yaşayan xalqlar azadlıq tələb edirlər Fransa hakimiyyətinə qarşı, Fransanın ərazilərdəki hakimiyyətinə qarşı etirazlar güclənib. Fransanın daxilində vəziyyət olduqca gərginləşib. Məsələn, Macron hökuməti qurulandan bugünə qədər hökumətin əhaliyə təqdim etdiyi bütün islahat paketləri hamısı uğursuzluqla nəticələnib. Və nəticədə ölkədə sosial rifah vəziyyəti kəskin sürətdə aşağı düşüb və ona görə də əhalinin çox böyük bir hissəsi hükümetin addımlarına karşı etiraz edir. Hatta iş o yara çatıb ki, məsələn, sonuncu Macron hükümetinin sonuncu islahatlar paketi Milli Asambleyada müzakirə olunmadan, qərar qəbul olunmadan Prezident Sarayı tərəfindən birbaşa tətbiq olunmaq üçün imzalanır. Yəni bu o zaman baş verir ki, hükümet irəli sürdüyü, təqdim etdiyi paketin deputatlar tərəfindən qəbul olunacağına əmin deyil. Ona görə də Milli Asambleyasının müzakirəsinə çıxartmadılar və birbaşa Prezident Aparatı bu qanun dəyişikliklərini legallaşdırdı Prezidentin imzası ilə. Və bütün bunlar onu göstərir ki, Emmanuel Macronun Fransada hakimiyyətə gəlməsi, Fransa beynəlxalq siyasətdə Fransanın nüfuzunu kəskin şəkildə aşağı salıb və bugün Fransa Azərbaycan miqyaslı, məsələn, dövlətlərlə bacara bilmir beynəlxalq siyaset müstəvisində. O ki, qaldı Fransa əvvəllər dünyanın nüfuzlu bir ölkəsi kimi, BMT Təhlükəsizlik Şurasının üzvü kimi, Fransanın adı həmişə Amerika Birləşmiş Ştatları, Almanya, Böyük Britaniya kimi dövlətlərlə birlikdə çəkilirdi və eyni qədər çəkiyə malik bir dövlət kimi tanınırdı. Və nəzərə alsaq, son 3 ildə Fransa neçə dəfə Azərbaycana qarşı qərəzli bəyanatlarla çıxış edib və hətta BMT Təhlükəsizlik Şurasında Azərbaycana qarşı qərəzli bir sənədin qəbul olunmasına cəhd göstərib və həmin hallarda da BMT Təhlükəsizlik Şurasının digər üzvləri tərəfindən Fransaya rədd cavabı verilib və bütün bunlar Fransa siyasətinin deqradasiyasını göstərir. Ona görə Fransadan Azərbaycanlı diplomatların arzu olunmaz şəxs elan edilməsi və çıxarılması bütün dünya görür ki, burada Azərbaycan tərəfində heç bir günah və yaxud Azərbaycan diplomatlarına qarşı hər hansı bir sübut olunmuş fakt və dəlil yoxdur. Və ona görə olsun, bu da bir diplomatik gedişdir. Amma bu Fransanın zəifliyini göstərir. Deməli, sülhə mani olan əsas faktor prosesi işğal prosesi olub. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov dekabrın 28-də ilin yekunlarına dair mətbuat konferansında deyib. Nazir sülh müqaviləsi ilə bağlı proseslərə maniyyə törədən məqamlara toxunub. 2020-ci ildən sonra sülh danışıqlarının daha sürətli gedəcəyini düşünürdü. Amma bunun şahidi olmadıq deyə nazir sözlərini əlavə edib. Bunun baş verməsinə
mane törədən amillər hansılar olardı? Mən deyərdim ki, təbii ki, uzun müddət ərzində işğal faktı olub. Onda ümumilikdə sülh müqaviləsi barədə o yanaşmayla danışmaq mümkün deyildi. Çünki bu Azərbaycanın qırmızı xətləri idi ki, Azərbaycan torpaqları işğaldan azad edilməlidir. 2020-ci ilin 44 günlük müharibəsindən sonraki proseslərdə bizim ümidlərimiz var idi ki, proses daha sürətlə gedəcək və reallıqlar qəbul olunub, Ermənistan öhdəlik götürüb, qanunsuz silahlı birləşmələr bizim ərazimizdən çıxarılmalıdır, qanunsuz separatist qurum fəaliyyətini dayandırmalıdır, ciddi şəkildə reinteqrasiya diskussiyası həyata keçirilməlidir və paralel olaraq da Ermənistanla yəni sülh müqaviləsi irəliləməlidir. Ancaq biz bunu da şahid olmadıq. Gəlin elə bu məsələni də müzakirə edək. Deməli, mütəmadi olaraq Ermənistan tərəfdən müəyyən mesajlar ötürülür, danışılır, sülhü istəyirlərmiş kimi aparırlar özlərini. Biz də bəzən buna inanırıq. Amma müəyyən bir müddət keçir, tam əks ritorika gəlib çıxır. Məsələn, Paşinyan bir platformada başqa söz danışır, Mirzoyan gedir başqa bir platformada, tamam başqa istiqamətdə danışır. Ona görə də bu vəziyyəti biraz da həm ləngidir, həm də qəlizləşdirir. İndiki məqamı necə qiymətləndirmək olar? Məsələn, Cənab Nazir vurguladı ki, istənilən halda biz görüşlərə hazırıq həm 3-cü ölkə ərazisində, gələcəkdə bu ya Ermənistanda da ola bilər, ya Azərbaycanda da ola bilər. Ən rahat variantlardan biri dövlət sərhədində olan görüşdür. Sülhlə bağlı indiki şəraiti danışası olsaq, nələr önə çıxır? Vətən müharibəsinə qədər ki, dövrlə bağlı məsələ aydındır. Əlbəttə, torpaqlarımız işğal altında olduğu zaman heç bir sülhdən söhbət gedə bilməzdi. Və son 3 ildə gedən proseslərə isə Ermənistan siyasi hakimiyyətində hər hansı bir qeyri-müəyyənliyin olması ilə bağlıdır. Çünki bu müddət ərzində həm artıq prosesdən uzaqlaşdırılmış Minsk qrupu həmsədirləri fəallaşdılar və əgər iki ölkə arasında sülh olacaqsa, orada onlar öz iştiraklarını təmin etmək uğrunda rəqabətə girişdilər və ona görə də bu iki ölkə arasında münasibətlərin tənzimlənməsi məsələsinə həm Brüsseldə, həm Vaşinqtonda, həm də Moskvada görüşlər zamanı müzakirəyə çıxarılırdı. Lakin burada üçüncü tərəflərin qərəzli olduğu və onların öz maraqlarından çıxış etdiyini görərək Azərbaycan bütün üçüncü tərəfləri neytrallaşdırmağa nail oldu. Və Ermənistanın özündə isə 9-10 noyabr tarixli üç tərəfli bəyanatdan sonra əslində Ermənistan dərhal sülh müqaviləsi imzalamağa da hazır idi. Lakin onu bu sülh müqaviləsini imzalamaqdan çəkindirdilər. Bu ilk növbədə İran və Fransa və eyni zamanda Rusiya. Üç dövlətin üçü də Ermənistanı güya ki, daha əlverişli şərtlər əldə etmək üçün danışıqları uzatmaq lazımdır deyə bu prosesi ləngitməyə başladılar. Lakin Azərbaycanın atdığı cavab addımları və məsələn, Brüssel görüşündən, Grenada görüşündən və sonda Vaşinqton görüşündən imtina etməsi artıq Ermənistanda elə bir əminlik yaradıb ki, bəli, Azərbaycan əgər razı olmasa, nə Amerika, nə Avropa Birliyi, nə Rusiya burada sülhə nail ola bilməyəcək. Ona görə artıq verilən mesajlardan belə hiss eləmək olur ki, Ermənistan siyasi hakimiyyətində sülhün məhz Azərbaycanın istəyi ilə baş tutacağına bir inam yaranıbdır. Ona görə də həm başnazirin, həm Ermənistan parlament sədrinin son həftədə, son iki həftədə verdiyi açıqlamalardan bunu hiss etmək olur ki, onlar artıq Azərbaycanın istədiyi xətlə, yəni üçüncü tərəflərin iştirakı olmadan birbaşa diyaloga can atırlar. Ermənistan sanki bunu qəbul eləmiş kimi görünür. Hazırda bəli, son bir neçə həftənin vəziyyəti bunu deməyə əsas verir. Və bütün bunlar eyni zamanda, məsələn, Zəngəzur dəhlizinin açılması ilə bağlı Fransanın və İranın təhrikləri ilə Ermənistan bundan imtina etdi. Amma sonda gördü ki, eyni dəhliz sadəcə bir neçə kilometr aralıqdan İran ərazisindən keçə bilir və keçməyə başlayır. Yəni, memorandum imzalanıb, işlər aparılır. Və o zaman Ermənistan başa düşdü ki, həm İran, həm Fransa, həm digər üçüncü qüvvələrin hamısı demək olar ki, Amerika Birləşmiş Ştatları olsun, Rusiya olsun, bunlar Ermənistan-Azərbaycan münasibətinin tənzimlənməsi prosesində öz maraqlarını təmin etməyə çalışırlar ilk növbədə. Və bunu Ermənistan siyasi hakimiyyətinin başa düşməsi üçün Azərbaycanın məhz belə ciddi
adımlar lazım idi və Azərbaycanın bu adımlar sayesinde Ermənistanda bu həqiqət artıq dərk edilmək üzrədir. Bu arada biz Azərbaycan-Ermənistan münasibətlərindən danışırıqsa paralel olaraq Rusiya-Ermənistan münasibətlərindən məncə danışmalıyıq. Bəli. Bilmirəm, Rusiya-Ermənistan münasibətlərinin gərgin olması və bu münasibətin gərginləşmək istiqamətində inkişaf eləməsi bizim münasibətlərə təsir göstərirmi birbaşa? Nə düşünürsünüz? Əlbəttə təsir göstərir. İstənilən halda Rusiya-Ermənistan münasibətlərinin gərginləşməsi Ermənistan-Azərbaycan arasında aparılan danışıqlara birbaşa öz təsirini göstərir. Çünki bu müharibə Rusiyanın iştirakı ilə dayandırılıb və Ermənistanın dəfələrlə, təkidlə Rusiyadan xahişi əsasında dayandırılıb və 9-10 noyabr tarixli müştərəfli bəyanat məhz bu şəkildə meydana çıxıb. Və bütün bunlardan sonra Ermənistanın Rusiyaya arxa çevirib digər istiqamətlərə üst tutması və hadisələrin sonraki gedişini digər tərəflərlə tənzimləmək cəhətləri heç də Rusiyanı qıcıqlandırmaya bilməzdi. Və ona görə də nə qədər ki, Ermənistan siyasi hakimiyyətinin addımları Rusiyanı qıcıqlandırır, o bizim aramızda gedən sülh danışıqlarına da bilavasitə təsir edir və nəticədə sülh danışıqları ləngiyir, sülh müqaviləsinin imzalanması ləngiyir. Və Ermənistan onu da o həqiqətdə sanki dərk etməyə başlayır ki, Rusiya ilə onun özünün elan etdiyi və ya istədiyi, arzuladığı kimi birdən-birə onun ayrılması və qərb dünyasına inteqrasiya etməsi heç də o qədər asan məsələ deyil. Çünki Ermənistan özü bütövlükdə uzun illər, yəni əsrlər ərzində, ən azı iki əsr ərzində Rusiyanın hesabına Cənubi Qafqazda yaşayıb, mövcud olub və indi birdən-birə o Rusiyaya xəyanət etmiş kimi görünür. Və Rusiya əlbəttə bunu cavabsız qoymayacaqdır və son hadisələr, Paşinyanın Sankt-Peterburqa səfəri onu göstərir ki, Ermənistan siyasi hakimiyyəti bunu da dərk edib və ona görə münasibətləri yenidən yumşaltmağa çalışır. Hər halda Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov da vurguladı ki, Rusiya ilə Ermənistan arasındakı gərginlik müvəqqətidir. Yəqin ki, hansısa yeni bir proses başlayıb. Ona görə belə bir mesaj göndərdir. Rusiya sadəcə əmindir ki, Ermənistanın Rusiyanın caynağından sadəcə bir addımla çıxmaq imkanı yoxdur. Çünki Ermənistan bütövlükdə Rusiyadan asılılığı o dərəcədədir ki, həm iqtisadi münasibətlər sistemində, həm hərbi siyasi münasibətlər sistemində Ermənistan Rusiyasız demək olar ki, bir dövlət deyil. Yəni, və Rusiyanın təsiri Ermənistan üzərindən götürülsə, Ermənistan dərhal digər üçüncü qüvvələr tərəfindən müstəmləkəyə çevriləcək. Bunu artıq Ermənistan cəmiyyətində də başa düşməyə başlayırlar. Nə Fransa, nə İran, nə Amerika Birləşmiş Ştatları Ermənistana ona görə dəstək göstərmirlər ki, onlar erməni xalqının taleyinə acıyırlar. Onlar öz maraqlarını Ermənistan üzərindən həyata keçirmək üçün Cənubi Qafqaz bölgəsi ilə bağlı, Rusiya ilə bağlı, Çin ilə bağlı məsələlərini Cənubi Qafqazda bir plasdarm yaradıb, oradan idarə etmək məqsədi ilə Ermənistana sözdə dəstək verirlər. Amma real hadisələrə gəldiyində nə Fransa, nə Amerika Birləşmiş Ştatları Rusiyanın verdiyi qədər dəstək verə bilməz Ermənistana. Yəni, Ermənistan da bunu bilərək addımlar atır, amma biz unutmayaq da, Paşinyan hakimiyyəti, Paşinyan özü qərb meyillidir və qərbə işləyir. Və məsələ də olur, Paşinyan qərbə işləməyə cəhd göstərdi, amma bu alınmadı. Sonda gördü ki, Ermənistanın özündə çox böyük bir xaos yarana bilər. Sadəcə yuxarı Lars yolunun bir neçə günlüyə qapadılması ilə Ermənistanda artıq iqtisadi böhran yaşanmağa başlamışdı. Və bunu başa düşən erməni cəmiyyəti artıq çıxış yolunu Rusiya ilə münasibətlərin yumşaldılmasında görür. Və əlbəttə, bütün bunlarla bərabər Azərbaycanla sülh müqaviləsinin ən qısa vaxtda imzalanmasında görürlər. Cavanşir bəy, çox sağ olun. Dəvətinizi qəbul elədiyinizə görə minnətdarıq sizə. Qeyd edək ki, studiyamızın qonağı Milli Məclisin üzvü Cavanşir Feyziyev idi. Biz Azərbaycan-Ermənistan münasibətlərinin bundan sonraki mərhələdə hansı istiqamətdə inkişaf eləyəcəyini danışdıq. Çünki Azərbaycan Xarici İşlər Nazirinin ilin yekunlarına dair mətbuat konferansı var idi və jurnalistlərə bir çox detallarla bağlı açıqlamalar verildi. Görüşlərin növbəti ildə də keçiriləcəyi gözlənilir və Azərbaycanın
görüşlərdən qaçmaq kimi bir niyyəti yoxdur. Müxtəlif platformalar bizim üçün uyğundur. Üçüncü ölkədə görüşə bilərik, dövlət sərhədində görüşə bilərik. Tək ki, bu məsələlər hamısı tez bir zamanda yoluna düşsün və Cənubi Qafqaza tez bir zamanda sülh gəlsin. Belə, Azərbaycan-Ermənistan münasibətlərini burada müvəqqəti yekunlaşdıraq. Keçid alaq yaxın şərqə, çünki 3 aya yaxın da davam edən bir müharibənin şahidiyik. İsrail Qəzza, daha doğrusu İsrail Həmas müharibəsindən söhbət gedir. Birbaşa görüntülər olmalıdır, bölüşək sizinlə. Son məlumatlara görə, oktyabr ayının 7-sindən bəri başlayan və davam edən müharibədə 21 mindən çox insan dünyasını dəyişib. Təəssüflər olsun ki, 3 ay ərzində bu qədər böyük rəqəmlər, insan ölümü qeydə alınıb, 55 mindən çox insan yaralanıb. Nəzərə alsaq ki, ölənlərin də, elə yaralıların da əksəriyyəti qadınlar və uşaqlardır. Bu, müharibənin nə dərəcədə dəhşətli bir miqyas aldığını göstərən amillərdəndir və bu müharibənin davam eləməsində də maraqlı olan qüvvələr var. Bu müharibənin tez bir zamanda da bitməsini arzulayan, istəyən qüvvələr var. Amma təəssüflər olsun ki, heç kim konkret olaraq tərəflərə necə sülh bağlamaq olar, necə bu müharibəni bitirmək olar kimi bir təklif vermir. Sadəcə müharibəni dayandırın və müzakirələrə başlayın kimi müxtəlif ölkələrdən çağırışlar var. Amma əməli addım yoxdur. İstəyərdik biraz geniş formada müzakirə edək. Siyasi şərhçi Esma Özdaşlı birbaşa bağlantıda suallarımızı cavablandıracaq. Esma xanım, hər vaxtınız xeyir olsun. İsrail-Həmas müharibəsi davam edir. 21 mindən çox insan dünyasını dəyişib, 55 mindən çox insan yaralanıb. Müharibə dəhşətlidir, acınacaqlıdır. Bu müharibənin necə bitəcəyi sualı bizə maraqlıdır. Sülhlə mi tez bir zamanda bitə bilər, yoxsa yenə də dondurlar? Sizin de ifade ettiğiniz gibi şu anda 20 binden fazla insanın hayatını kaybettiğini biliyoruz ama tabii göçüklerin altında da çok sayıda insan var. Dolayısıyla bu sayının bence 25 binden fazla olması da muhtemel ne yazık ki ve bunların çoğunluğu da sizin de ifade ettiğiniz gibi kadın ve çocukları oluşturuyor. Tabii 7 Ekim'den itibaren yapılan, yaşanan çatışmalarda dediğim gibi insanlık vicdanını ağrıtan çok sayıda olaya şahit olduk. Öncelikle biliyorsunuz hastanelerin bombalanması baş başına ciddi bir sorundur ki bu uluslararası hukuka, uluslararası insancılık hukuka 1949 tarihli Cenevre Sözleşmeleri'nde bütünüyle ihlalidir biliyorsunuz. Sadece bugün itibariyle yayından önce takip etmeye çalıştım. 300'e yakın insanın hayatını kaybettiğine yönelik haberler var ve bu haberler sadece Gazze tarafından değil Birleşmiş Milletler yetkilileri tarafından da teyit ediliyor. Yani Birleşmiş Milletler yetkilileri hastaneleri ziyaret etti mesela bu hafta. Bir kıyım olduğu yönünde bir Birleşmiş Milletler yetkilisinin ifadesi var. Ve ne yazık ki yine siz ifade ettiğiniz gibi Birleşmiş Milletler'de şu anda bu sorunun çözüme ulaşması, insani açıdan çözüme ulaşması açısından herhangi bir şekilde bir adım atamıyor. Çünkü Birleşmiş Milletler Güvenlik Konseyi'nin yapısı ki biliyorsunuz Cumhurbaşkanı Erdoğan sık sık dünya beşten büyüktür ifadesiyle artık Birleşmiş Milletler Güvenlik Konseyi'nin yapısının 2. Dünya Savaşı'nın şartlarından bambaşka bir dünyayı yaşadığımız için uygun olmadığını ifade ediyor biliyorsunuz Cumhurbaşkanı Erdoğan. Dolayısıyla Birleşmiş Milletler Güvenlik Konseyi'nin şu anki yapısı bu sorunun çözümünü engelleyen en temel konulardan biri. Zaten ABD'nin başı başına veto uygulaması sorunu ne yazık ki çözümsüz bırakıyor diyebiliriz. Tabii bu sadece işte hastanelerin bombalanmasıyla kalmıyor. Bununla birlikte insan sağlığını tehdit eden mesela kanalizasyonların bombalanması Gazze'de ciddi anlamda hastalık yani salgın hastalıkların artmasına neden oluyor ve biliyorsunuz Gazze şeridi aslında çok dar bir alan. Yani 265 kilometre karelik bir alan. Çok küçük aslında. Yani Türkiye'de bir ilçe büyüklüğünde aslında. Dolayısıyla bu kadar küçük bir alana 2.4 milyona yakın insan sığmak zorunda. Yani dünyanın en yoğun nüfusuna sahip bölgesi biliyorsunuz Gazze. Ve şu anda yine Birleşmiş Milletler verilerine göre 1.9 milyon insan Gazze'de yerinden edilmiş durumda. Ve bunların önemli bir kısmı Birleşmiş Milletler'in
tesislerine yerleşirken 100-200 bine yakın kişinin de şu anda evsiz olarak sokaklarda yaşadığı yönünde Birleşmiş Milletler kaynaklarından da verilere ulaşıyoruz. Yani o kadar insani bir dram var ki şu anda bir tuvalet mesela 400 kişi tarafından kullanılıyor gibi ciddi sağlık sorunlarıyla da şu anda biliyorsunuz Gazze karşı karşıya. Bununla birlikte yine bugün Birleşmiş Milletler biliyorsunuz bir açıklama yaptı. Sadece Gazze'de değil, Batı Şeria'da da İsrail'in orantısız güç uyguladığına ve ölümle sonuçlanan hukuksuz eylemler yaptığı yönünde bilgiler de Birleşmiş Milletler tarafından aktarıldı. Tabii siz bir soru soracaksınız ama ben şunu ifade etmek istiyorum. Yani bu sorunun bu kadar çözümsüz kalmasındaki temel neden Batı'nın duyarsızlığı ve sorumsuz davranışı. Batı kesinlikle hiçbir şart ortaya koymadan İsrail'e destekte bulundu. Bunun temel nedeni de tarihsel kodlarda yatıyor. Çünkü Yahudilere tarih boyunca katliamla, soykırımla biliyorsunuz Avrupalıların, Batılıların Yahudilere soykırım yaptığını biliyoruz. Holokost başlı başına zaten Batılar açısından bir kara leke. Dolayısıyla bu kara lekeden dolayı İsrail'e sonsuz bir destekleri var. Yani bizim açımızdan baktığımız zaman Türkiye biliyorsunuz Batılılar Yahudileri 1400'lü yıllarda mesela İspanya'dan kovarken Osmanlı Devleti kabul etmiş. Yine Azerbaycan'da biliyorsunuz tarihin hiçbir zamanında antisemitizmin yaşanmadığı güvenli bir toprak olmuş Yahudiler için. Ama bütün Batı devletleri için baktığımızda Orta Çağ'dan itibaren Yahudilerin antisemitist politikalarla karşı karşıya geldiğini görüyoruz. Bugün Batılı devletler bu yaptıkları zulümden dolayı İsrail'in hiçbir insani, gayri insani faaliyetine karşı çıkmıyorlar. Esma Hanım, zamanımız çok değil. 2-3 dakika vaktimiz var. Elə mən bir suala müraciət eləmək istəyirəm. İsrail nümayəndələri Misir'e getmişdilər. Həmasla danışıqlar üçün. Yəni söz-söhbət ondan ibarət idi ki, bir otursunlar, danışsınlar, sülh üçün yol tapsınlar. Amma nəticə olmayıb son məlumatlara görə. Ümumiyyətlə, bu görüşlərin intensivləşəcəyini düşünə bilərikmi İsrail ilə Həmas arasında? Tabii bu sadece İsrail ile Hamas arasındaki bir sorun değil elbette. Bu İsrail'in dışında Batı'nın da özellikle Amerika'nın da birebir iş politikasını etkileyen bir sorun haline geldi. Özellikle Yahudi lobisinin etkisiyle ki şunu da kaçırmayalım biliyorsunuz Amerika'da bir seçim de var. Dolayısıyla şu anda yapılacak herhangi bir barış görüşmesi bütünüyle bu şartlar altında gerçekleşecek. Yani Amerika'nın tavrı bu noktada, Batı'nın tavrı çok önemli. Ama İsrail saldırıları sona ermeden de bu barış görüşmelerinin, İsrail ile Hamas arasında yapılan barış görüşmelerinin ben olumlu sonuçlanacağını açıkçası düşünmüyorum. Aydındır. Çok sağ olun Esma Hanım. Minnettarıq sizə fikirlərinizə görə. Qeyd eləyək ki, Türkiyəli ekspert, siyasi şərhçi, daha doğrusu Esma Özdaşlı ilə danışdıq. İsrail-Hamas müharibəsi davam eləyir və bitəcəyi ilə bağlı heç bir ekspert də ümid verici danışmır. Hələ beynəlxalq miqyasda da gedən proseslərə nəzər salsaq, görərik ki, bayaq vurguladım, heç bir qüvvə, heç bir təşkilat konkret təkliflərlə irəli çıxmır ki, bəs bunu həyata keçirdib müharibəyə nöqtə qoymaq olar. Amma müəyyən təkliflər var idi, onsuz da uzun müddətdir ki, ikili dövlət anlayışı istiqamətində danışılır. Belə baxanda hamı razıdır, amma proses həyata keçmir ki, əbədi, ən azı bir neçə illik sülhdən danışaq, sakitlikdən danışaq. Nəysə, bu mövzunu da burada yekunlaşdıraq. Rusiya-Ukrayna müharibəsi də davam edir. İndi Zelenskinin bir açıqlaması var, onu bölüşmək istəyirik. Rusiya anlamalıdır ki, Ukrayna onun hərbi hücumuna cavab verəcək. Bunu Volodymyr Zelenski deyib. Onun sözlərinə görə, hazırda müdafiə sektorunda 300 mindən çox insan çalışır. Güclü olmalıyıq. Son bir ildə silah istehsalını 3 dəfə artırdıq. Rusiya anlamalıdır ki, onun hər bir hücumuna cavab gedişməyəcək. Bizə qələbə lazımdır. Ukrayna daha güclü olmalıdır. Hazırda Ukraynanın müdafiə sektorunda 300 min adam çalışır. Hər 5 müdafiə şirkətindən 4-ü özəldir. Dünyanın ən böyük xarici silah istehsalçıları ilə birgə istehsal da mümkündür. Belə, elə bu açıqlamayla da
biz proqramımızın bugünü olan buraxılışını yekunlaşdıraq. Bir neçə dəqiqə sonra ən son xəbər buraxılışı ARB24-də olacaq, həmkarım Vəfanın təqdimatında. Ardınca isə ümumiyyətlə gün ərzində dünyada və Azərbaycanda gedən proseslərlə bağlı əsas hadisələrin şərhlərini, təhlillərini nə baş verir də Jali Həsəninin təqdimatında izləyəcəksiniz. Biz isə sabah axşama doğru yenə də ümidvarım burada olacağıq. ARB24-ün xəbər mərkəzindən nə deyirləri təqdim edəcəyik. Hələlik görüşərik.